Hər birinizi xoş gördük. Yenə də yatırımsız saytla qarşınızdayam. Bu saytı mən əvvəl izah eləmişdim. İndi isə ətraflı yenə də izah edəcəm. Sizə göndərdiyim linkdən, qeydiyyat linkindən daxil olub bura səhifəyə gəlirsiniz və qeydiyyat sözünə vurursunuz. Göründüyü kimi 10 saniyə çəkir qeydiyyat, yəni çətin deyil. Email yazırsınız, parol yazırsınız özünüzdən. Parolu təsdiqləyirsiniz və qeydiyyat sözünə vurursunuz. Google-la, Yandex-lə də qeydiyyat ola bilərsiniz, amma ən rahatı bunu doldurmaqdır. Və email yazdıqdan sonra deməli emailinizə kod gedir, təsdiq kodu və daxil olub mesajı açdıqdan sonra emaildən təsdiqlədikdən sonra rahat daxil ol sözünə gələ bilərsiniz. Mənim hesabım var deyə daxil ola vururam. İndi isə mən belə deyim, parolu yazım, gəlirəm. Və dostlar, daxil olduq. Bizi belə bir səhifə qarşılayır. Burada məsələ nədir? Sorğular keçərək siz pul qazanırsınız dostlar. Burada minimum çıxarış 10 manatdır. Bu balans bölməsindən çıxarış eləyə bilirik. Gəlin sizə bunu tez-tez izah eləyim. Çıxarış minimum 10 manatdır. Hələ ki kontur kimi olur və gələcəyinə kart da ola bilər. Bu reytinq nədir? Reytinq odur ki, sizin profilinizdə qeyd etdiyiniz məlumatla sorğuda verdiyiniz cavab üst-üstə düşməlidir. Heç bir şəxsi məlumat tələb olunmur. Suallara tam sərbəst cavab verə bilirsiniz. Profil bölmənizi dolduranda 2.25 sizə balans verir. Əlavə suallar da, sorğular da bu şəkildə gəlir. Bəzən sorğuları edə bilmirik. Sorğuların vaxtı keçəndə və daha çox insan cavab verəndə biz sorğunu edə bilmirik. Ona görə vaxtında etmək lazımdır. 2.50 olur maksimum sorğunun qiyməti. Minimum sorğunun qiyməti də göründüyü kimi nə bilim 50 qəpik ola bilir, 1 manat ola bilir belə. Yəni sorğuların qiyməti müxtəlifdir. Həftə içi 2 dəfə gələ bilir maksimum sorğular. Amma normalda belə deyim, 4-cü, 5-ci günlər yəni sistemə oturur. Yəni sizin sorğularınız sorğular gəlir belə deyim bura. Və referral qazancı da 4-cü, 5-ci günlər gəlir. Dostunu dəvət edə vurursunuz. Buradan referral linkiniz olur. Onu da kopyalayıb paylaşa bilərsiniz. 1 manat da oradan qazana bilərsiniz hər referrala görə. Beləncə. Linkiniz burada olacaq. Göründüyü kimi burada keçənlərdir. Gələk balans bölməsinə. İndi isə dostlar, məncə çıxarışı izah eləyim sizə. Sorğular dediyim kimi asandır. Yəni biraz sizə verilən sualları daha geniş şəkildə izah eləyin. Yəni özünüzü biraz yuxarı səviyyədə qeyd eləyin özünüz haqqında. Məsələn, maşınınız var, soruşanda deyirsiniz var. Məsəl üçün 2 dənə maşınım var, nə bilim mənzilim var şəhərdə. Sonra nə bilim səyahətə getmisənmi? Bəli, getmişəm. Məsəl üçün müəyyən xarici ölkələrdə olmuşam. Amerikada, məsələn deyək, İngiltərədə, Fransada, yəni bunlarda məsəl üçün ayda bir dəfə istirahətə gedirsinizmi? Gedirəm, məsəl üçün beləsinə bu şəkildə qeyd eləyə bilərsiniz. Yəni mənfi nəsə qeyd eləsə sizin o xeyrinizdə deyil və yəni bu sorğunu keçirən insanların marağında olmayacaqsınız. Ona görə də sizə sorğular gec-gec gələcək, hətta gəlməyəcək belə. Əgər siz saytı reklam eləmirsinizsə, dost dəvət eləmirsinizsə, sorğularda iştirak eləmirsinizsə müəyyən müddət o sizə sorğu verməyəcək. Ona görə də referral dəvət eləməlisiniz dostlarınızı, tanışlarınızı ki, həm 1 manat faydalanasınız referral qazancından, həm də ki, belə deyim, sayt sizə sorğu versin. Bir də ki, belə deyək, referral qazancı nə vaxt gəlib oturur balansa, göründüyü kimi mən burada göstərirəm. Referral dəvətindən 1 manat, 1 manat gəlib belə mənə. Referralınız öz profilini doldurduqda 2.25 balansı olur və bu zaman sizə referral qazancı gəlib oturur. Gəlirik balans bölməsinə, burada vəsaiti çıxart var. Çıxarışa vururuq. İndi bir daha sizə çıxarışı göstərəcəm. Və çıxarış gələndə də sizlərlə paylaşacağam. Minimum çıxarış 10 manatdır dediyim kimi. Kontur kimi olur. Hələ ki, gələcəkdə kartda da gözlənilə bilər. İstənilən mobil operatoru yazırsınız buradan. Nömrəni də istənilən qeyd eləyə bilərsiniz. Göründüyü kimi burada çıxarışlarım var. 10, 15 belə yəni. Çıxarışlarım təsdiqlənir. Mobil operatorlardan buradan Bakcell, Azercell, NAR, yəni bunları seçə bilərsiniz. İstənilən mobil operatoru bura yazıb məbləği təsdiqləyib çıxarış eləyə bilirsiniz. Göründüyü kimi dostlar, mən bu məbləği yazdım və çıxarışımı edəcəm. Yəni, dediyim kimi minimum çıxarış 10 manatdır. 10 manat yığsanız dərhal çıxarış eləyə bilərsiniz və mənə burada yəni çıxarışlar gəlir də, yəni referral qazancı gəlir mənə. Reklam eləyirsiniz dostlarınıza, tanışlarınıza, sifariş göndər düyməsini vururuq dostlar. Və deyir ki, bunu təsdiq eləmək üçün deməli nə etməlisiniz? Təsdiq et sözünə vur. Bu belə deyim, Balansınızdan silinsin həmin məbləğ. Təsdiq edib vururuq və Gmail-ə bizə belə deyim, email-ə bizə təsdiq mesajı gedir. Deyir ki, email-ə gir və bunu çıxarışını təsdiqlə ki, sənin də pulun gəlsin. Baxaq email-ə, sonra qayıdaq bura. Dostlar, deməli email-ə keçid elədik. Videoyu tam axıra qədər izləyin ki, yatırımsızlardan faydalanasınız. Bir də ki, kanalımda əsaslı videolar paylaşacağam bu yaxında, yəni. Qayıtmışam, bunu da biləsiniz. Yəni bu videoların davamı gələcək və çıxarış həqiqətən bizə gəlib. Və bura vururuq bunu. Daxil olduq bura dostlar. Deyir ki, buradan məbləğ deyir, bir belə gəlməlidir sənə. Təsdiqləyirsənmi? 14 iş günü ərzində dostlar gəlməlidir, amma 3-4 günə gəlir oturur belə deyim, operator balansına. Yəni balansımıza gəlib oturur. Sonra onu təsdiq et sözünə vurdun mu? Vurduq. Və bizə cavab gəlir ki, təbrik edirik. Yəni hər bir şey hazırdır. Belə deyək. Görək nə cavab gələcək bizə. Bəli, bizi sayta atır və deyir ki, sorğu təsdiq edildi və 14 iş günü ərzində deyir, yəni biz işə başlamışıq deyir dostlar. Bu qədər sadə. Və balans sözünə vururuq. Buradan yəni balansımızdan da bu silinəcək. Bizim çıxarışlarımız. Baxın burada ləğv də etmək olur. Deyir ki, əgər çıxarışınızı yəni artırmaq istəyirsinizsə balansınızı, yəni çıxarış etmək istəmirsinizsə ləğv edin. Yazın buna, ləğv eləyin. Buna da ehtiyac yoxdur. Və burada göründüyü kimi protokolumuz düşdü bura. Nəzərdən keçirilir yazır. Bu da çıxardığım tarixdir dostlar. Yəni bunlar da çıxardığım məbləğlərdir. Yəni az pul deyil. Mən buradan belə deyim, yəni 50 manatdan çox pul çıxartmışam. Bu günə kimi yatırımsız bir qəpik qoymadan bu pulu çıxarmışam yəni dostlar. Yəni siz də bacara bilərsiniz. Vaxt söhbəti varmı? Bəli, var. Yatırımsız qazanmaq istəyirsinizsə, heç bir itkiyə getmək istəmirsinizsə, bu videolardan faydalanın. İzləmədə qalın dostlar, hamıya uğurlar. Nəyi də bilməsəz yazın, soruşun. Bizim WhatsApp qruplarımız olacaq, Telegram qruplarımız olacaq. Yazıb maraqlanıb soruşa bilərsiniz YouTube kanalından. Hamıya uğurlar dostlar.